Tədqiqatlar göstərir ki, Xristianların İsa Xristus adlandırdıqları İsa Allahı mənbələrdə İmam Əli ilə əvəz edilir. Şiələrin Əli Allah təriqətində də Əlini Allah kimi qəbul edirlər. Quranda İmam Əlinin adı çəkilmir. Əvəzində isə Məryəm oğlu İsanın adına bir neçə dəfə rast gəlinir. Sufi dahi lərindən olan Mühiddin İbn Ərəbi İmam Əlinin əvəzinə İsanı mütləq vilayətin möhürü adlandırır və bununla da İmamlığın və Xristianlığın funksiyalarının üst-üstə düşdüyünü bildirir. Ərəbi varis rəmzi altında Allahın ol əmri ilə yaranmış İsanı və onun obrazlarını nəzərdə tutur. Qurana görə Allah Adəmdən sonra yalnız İsa peyğəmbəri ol əmri ilə yaratmışdır. Hədislərə görə də Məhəmməd peyğəmbər yalnız Məryəm oğlu İsanı özünə yaxın hesab edir. Belə çıxır ki, Məhəmməd peyğəmbər İsanı İmam Əli kimi qəbul edir. Deməli, axirətdə İmam Əli ilə eyni obrazda çıxış edən İsa, yəni İсус Xristos gəlməlidir. Cebos İsus Xristus haqqında danışarkən onu yarı insan, yarı Allah olmasını xüsusi nəzərə çatdırır. İlahi mahiyyət insan obrazında təzahür etmişdir və bütün insanları öz ölümsüzlüyünün iştirakçısına çevirmək üçün bəşəriyəti öz ilahiiliyi ilə birləşdirmiş, ölümsüzlüyü ölümlüklə qarışdırmışdır. İslamda bu birləşmə Yəni insani və ilahi mahiyyətin birləşməsi ittihad əllahut binnesut adlanır. Buna görə İsa açıq işarələrlə, yəni müdrikliklə gəlmişdir ki, insanlara mübahisələrinə səbəb olanları izah etsin. Deməli, İsa qədim şirləri açaraq insanlara həqiqəti başa salacaqdır. Xristian mənbələrində deyilir: "Xristos həqiqi işıq və həyat günəşidir. Günəş bədənin gözlərinə işıq vermək üçün gəldiyi kimi, Xristos da Ağıl və ürəkləri maarifləndirir. Xilascar dünya işığı olmaqla bədənləri yox, bədənsiz ağılları maarifləndirir ki, bizlərdən hər birimiz günəşin işıqlandırdığı kimi hər şeyi görüb dərk edək. Deməli İsa insanlar üçün qaranlıq olan anlaşıılmazlıqları ağlının nuru ilə işıqlandıracaqdır. Qədim Misir himnlərinin birinə görə Allah yalnız öz oğluna öz sırrlarını açmışdır. Sənin oğlundan başqa özünü dərk etmiş başqası yoxdur. Sən öz oğluna öz qabaqcadan verilmiş göstərişini və qüdrətini verirsən. Bu o deməkdir ki, İsa obrazı axirətdə gəlməli olan və bütün sirləri insanlara açacaq qədim Mişr Allahının obrazıdır. Şiəilikdə qədim sirləri bilən Allah obrazı İmam Əlidir. Şiə imamı Allahın yerdəki nümayəndəsi, onun qapısı, ilahi sirlərin varisidir və yalnız onun vasitəsi ilə Allaha yaxınlaşmaq mümkündür. 4-cü İmamın sözlərinə görə Allahın dərki İmamın dərkidir. Öz İmamını tanımadan ölen cahil olaraq ölmüşdür. Mənbələrə görə ilahi sirləri bilən Məhəmməd peyğəmbər onları yalnız Əliyə açmışdır. Peyğəmbər demişdir: "Mən elm şəhəridir, Əli isə onun qapısıdır. Hər kim bu elmə sahib olmaq istəyirsə, bu qapıdan keçməlidir." Müasir İsmaililərdə Allah elvin təcəssümü haqqında xüsusi qəsidələrin birində deyilir: "Əli Sultan Məhəmməd şahdır. Onun əmri ilə iki dünya uzalmışdır." Onun biliyi iki dünyanı əhatə edir. Bu vahid hökmdarın varlığı qədimdir. Onun bənzəri və oxşarı yoxdur. O hər şeyi görən, hər şeyi bilən və əbədi mövcud olandır. O öz qüdrəti ilə bu dünyanı üzə çıxaran və yerin göyün yaradıcısıdır. Belə çıxır ki, İsa kimi Əli də adi insan yox, hər şeyi görən, bilən və əbədi mövcud olan ilkin materiyanın obrazıdır. Deməli, İmam Əli ilkin materiyanın təcəssümüdür. Buna görə də ən qədim müəlliflər onu mövcudiyyətin ilkin ağıldan emanasiyası prosesi kimi təsvir edirlər. Bu isə əl rəmzi altında ilkin materiyadan yaranmış quy elinin nəzərə tutulması deməkdir. Qədim Misir yazlarına görə bu quy vilayəti atom Allahının, yəni adəmin bədənində yerləşirdi. Şii ezoterizminin məşhur tədqiqatçısı Henri Corbin yazır. Qeyd etdiyimiz kimi əsas ideya ondan ibarətdir ki, gözlənilən imam yeni qanun, yeni kitab gətirməyəcək. Lakin bütün vəhylərin mənasını izah edəcək. Çünki o özü kamil insan formasında olan əbədi peyğəmbər həqiqətinin ezoterikası mənasında bütün vəhylərin vəhididir. Gözlərin imamın gəlişinin mənası tam antropoloji və ruhun insan daxilində şəklənməsidir. İnsanın üzərinə götürdüyü ilahi sirrin vəhi Quran ayəsinə görə yerin, göyün və dağların üzərinə götürməkdən imtina etdiyi yüktür. Əvvəllər ilk imamların təliminə görə İmamlıq bu ayəni vilayətin sirinin daxil olduğu ayə kimi qəbul edirdi. Beləliklə, ilahi sirr və insan sirri, antropos və həqiqə mühamədiyyə sirləri üst-üstə düşür. Bu o deməkdir ki, Əli obrazı bədəninin ölümündən sonra ruhunun göyə qalxaraq orada kosmik insanın ruhuna çevrilməli olan insan ruhunun obrazıdır. Qədim elmdə ruh rəmzinin issi rəmzi ilə qeyd olunduğunu və İsa İsus rəmzlərinin də buradan əmələ gəldiyini nəzərə alsaq, Razlaşarık ki, İsa obrazı İmam Əlinin ruhunun obrazıdır. Buradan isə belə nəticə çıxır ki, axirətdə bədənində ilkin materiyanın ruhu olan insan gələcək. Bu ruh qədim Misirdə şu Allahı, yəni Ra Amon Allahının ruhu kimi qeyd olunur. Deməli İsa Məsi Isira, yəni Ra junaşının ruhu anlamında diriləcək Osiris Allah mənasındadır. Tövratda Osiris Ozir rəmzi İsrail kimi yazılır və onu Azir Əli kimi də oxumaq olar. Bu isə dirilən Osiri, Uziri Allahının elə qeyib olmuş 12-ci imam mənasında Əlini zuhuru deməkdir. Quranda açıq yazılır ki, bu kitab Allahın aləmlərdən üstün etdiyi İsrail oğullarına göndərilmişdir. Allah onlara müdriklik, peyğəmbərlik və bərəkət vermişdir. Onlar elm və biliklərinə görə seçilmişlər və varislər olaraq ucaldılmışlar. Deməli, hər şeyi bilən Əli və İsa obrazları Elə İsrail, İsrail obrazıdır. İsa adının İisus variantı Əhd-i Cədil mənbələrində Oşyos kimi də yazılır və müqəddəs kimi tərcümə olunur. Əhd-i Ətik iktibaslarında o Oşyos rəmzi Kodesh İsrail, yəni müqəddəs İsrail ifadəsinin ekvivalentidir və Əhd-i Cədil müəllifləri onu Xristə yaxud Allahə aid edirlər. Kodesh rəmzi, Kodesh Kadiş rəmzləri kimi müqəddəs deməkdir və İslamda Quddus, Əqdəs kimi yazılır. Müslümanların müqəddəs sözü də məhz Qudus rəmzindən yaranmışdır. Qudus rəmzi qədim mətnlərdə Midiyanın Qudus tayfa adı ilə eynidir. Bizya isə mənbələrdə El muta kimi yazılaraq İsmaili məlahi mülhidlərinin, yəni mələklərinin yaşadığı Ələmud qala adı ilə eyni məna alır. Ələmud rəmzinin sufizmde atom eli, yəni atom adam aləmi kimi oxunmasını nəzərə alsaq, belə qənaətə gələrik ki, mələklər Adam ali mənasında olan göydəki atom elində yaşayırlar. Mələklərimizi Allahın mülkiyyəti mənasını verən mülk rəmzi ilə eynidir. Bu isə Allah mülkündə yaşayan İsmailin məlahilərinin qədim kadusların törəmələri olması deməkdir. Xristianlıqda mülk və kadus rəmzləri Tövratda Səlim şahı adlandırılan Melkisedek rəmzində birləşir. Səlim rəmzinin məna etibarı ilə İslam rəmzi ilə eyniliyini mən əvvəldə qeyd etmişəm. Deməli Melkisedek Eyni zamanda İslam şahıdır. Melxisedek obrazını başa düşmək üçün mənbələrə müraciət edək. Mənbələrə görə, Nuhun qardaşı Niranın boca və sonsuz arvadı Maria kimi öz əri ilə əlaqədə olmadan sirli şəkildə hamilə qalır. Fahişəlikdə ittiham olunan qadın ölüm ayağında sinəsində müqəddəslik möhürü olan oğlan doğur. Ona çəkiş libası geydirərək Melxisedek adı verirlər. 40 gündən sonra Cəbrail Melxisedeki edim cənnətinə aparır. Burada o daşqının bitməsini gözləməli və ondan sonra öz vəzifəsini icra edərək əbədi keşiş olmalı idi. Bu deməkdir ki, Melxisedek əvvəldə yaranmış, lakin daşqın hadisəsindən sonra gəlməli olan obrazdır. Aydındır ki, burada göy və yerin yaradılmasının 4-cü günü yaranmış, lakin axirətdə gəlməli olan ay Allahının obrazına nəzər də tutulur. Başqa sözlə Melxisedek Axirət günü taxta çıxacaq Mehdi nin obrazıdır. Həvariyun Pavel Melxisedeki dünyanın şahı adlandırır və qeyd edir ki, hətta patriarx İbrahim müharibədə əldə etdiyi qənimətin onda birini ona verir. O həqiqət şahıdır, atasız, anasız, şəcərləsiz, günlərinin başlanğıcı və sonu olmayan Allah övladına bənzəyərək əbədi keşiş kimi mövcuddur. Melxisedekin günlərinin başlanğıcının olmaması onu göstərir ki, o İsa və Əli kimi əvvəli və sonu olmayan ilkin materiyanın təcəssümüdür. Aleksandriyalı Filon Melkisedekinin logosunun təcəssümü kimi qəbul edir. Bu isə o deməkdir ki, Melkisedek puta Allahın qədimdə verdiyi əmri ilə, yəni Allah kəlamı ilə yaranmışdır. Onun zuhuru isə axirətdə olmalıdır. İbn Ərəbiyə görə yaradılmış ruh uzun müddət qalaraq minilliklər sonra insanda təzahür edə bilməz. Lakin baş verənləri yadda saxlayan Mehdi o olacaq isə əbədi mövcud ola bilər. Çünki ilkin maddiya kosmik sistemin yaranmasından indiyədək hər şeyi yadda saxlayır. Buna görə də Allah baş verənləri görən Mehdi'nin obrazını yaratmışdır və o doğulduqdan sonra qədim sirləri yada salacaqdır. Filon Melxisedəki Allahın sirlərini özü dərk edən, müdrikliklinin başlanğıcı və mənbəyi, Allahın həqiqi keçişi və sair adlandırılır. Menfis kosmoqoniyasına görə, tut Allahı dünyanı və allahları öz ilahi sözünün qüdrəti ilə yaratmışdır. Atom da Tövratə görə Nuh oğlu Simin çadırına köçən Yafətin, yəni puta Allahın sözü ilə yaranmışdır. Mənbələrdə Melxisedek Simlə eyniləşdirilir və göydə yaşayan əbədi mələklərin başçısı esxoloji qisasın icraçısı kimi çıxış edir. Sim obrazı qeyd etdiyi kimi göy çadırının, yəni ilkin materiyanın mövcud olduğu çadırın rəmzidir. Bu isə deməkdir ki, Melxisedek də göydəki elin Yəni İmof 50 növrazıdır. Məlumdur ki, Melxisedek qədim xana mədəniyyətində göylərin sahibi olan böyük El Allahının xidmətçisi sayılırdı. Rene Genom bu haqqda yazır ki, El Elyon sözünün rəqəmsal mənası İsa Xristus mənasında olan Emmanuel sözünün rəqəmsal mənası ilə üst-üstə düşür. Emmanuel rəmzi sufizmde Emman El, yəni Amon Allahının göy dünyası kimi yozulur. Bu rəmzi Unman El, yəni göy okeanında yaradılmış dünya kimi də oxumaq olar. Sufizmdə Ümmal rəmzi, Ammon rəmzi kimi Mümin rəmzi ilə eynidir. Bu rəmz ümmət-əl-möminin, yəni imon gətirənlərin icmasınınə aiddir ki, bu ifadə altında Ümmə rəmzi nəzərdə tutulur. Ümma və İmam rəmzlərinin eyniliyini nəzərə alsaq, razılaşarık ki, Emmanuel rəmzi altında İmam Əli rəmzi gizlənir. Bütün bunlar onu göstərir ki, Melkisedek obrazı Əli və İsa obrazları kimi ilkin materiyadan yaradılmış göydəki qeyv aləminin obrazıdır. Tədqiqatçı Devidrol qeyd edir ki, mənbələrdə İl Amuru kimi yazılan əhd ətiqdəki el rəmzi patriarxal dövrdə təbii olaraq xarramdan olan aya Allahı sin ilə əniləşdirilirdi. İl Amuru, yəni Amorelərin il Allahı da bəzən ay kultu emblemi fonunda dayanmış və ya onu əlində tutmuş vəziyyətdə təsvir edilirdi. Tapılmış əşyalarda Amuru torpağının sin Allahı kimi tərcümə edilən yazılara da rast gəlinir. Müsəlmanlığın rəmzi sayılan ay rəmzi əvvəldə qeyd etdiyim kimi göy və yerin yaranışının 4-cü günü formalaşmışdır və axirətdə gəlməli olan Mehdi'nin obrazıdır. Məşhur sufi Cabir ibn Xeyyanın Kitab-ı Əl-Məcid traktında sin rəmzi də gözlənən İmama aid edilir. André Carvile görə sin qərib, səyyah, yetim mənasındadır və öz zəhməti ilə İmama gedən yolu tapanın özü kimi səyyahlara İmamın təmiz nurunu göstərən bir obrazdır. Burada İmam özü ilahi ruhdan axaraq dünyamızdakı vəziyyəti dəyişəcək olan eliksir kimi göstərilir. Deməli, Amuri elərin xarlarından olan Sinay Allahı ilkin materiyanın təcəssümü olaraq insan obrazında zühur edən İmam Əlinin obrazıdır. Amuri elərimiz İslamda hökmdar, rəhbər, müsəlmanların başçısı mənasını daşıyan əmir kimi məlumdur. Buram şialikdə İmam Əliyə aid edilir və Əli Əmir Əl-Müminin kimi yazılır. Bu isə deməkdir ki, İl Amuru rəmzi altında Əli Əmir, yəni Şiələrin Əli Əmir Əl-Müminin rəmzi nəzərdə tutulur. Suza şəhərindən tapılmış fraqmentlərdəki aypara formalı Mesopotamiya standartı Mişr və Mesopotamiya motivləri ilə bağlı olmasına baxmayaraq, İran mənşəlidir. Bu bunu göstərir ki, Amurilərin ay Allahi el İran, yani onun Harran yaxud Arran adlanan bölgəsi ilə bağlıdır. Xristian tədqiqatçıları da belə nəticəyə gəlmişlər ki, İsa Xristosun obrazına aid olan Melxisedik səviyyəli ruhaniyyət hansısa bir yolla İran ənənəsi ilə əlaqəlidir. İncildə mağların biət süjeti ilə bağlı pravlaslar əfsanələri bildirir ki, burada söhbət xilascının gəlişini xəbər verən ulduzun meydana olması haqqında vəhləri xəbərdarlar zənciri ilə ötürən və qədim inançları qoruyan üç İran kahanından gəlir. Deməli, məsih İran ərazisində yerləşən Xarran və Arranla bağlıdır. Çoxsaylı Şiə müəllifləri, o cümlədən Xəidar Amouli və Kamal Kaşani, İvanın İncilini əsaslanaraq 12-ci imamın gəlişini Parakletin gözlənilən gəlişi kimi qəbul edirlər. Para Slav kilsəsinin yazımına görə, Paraklet üçlüyün 3-cü tərkib hissəsi olan müqəddəs ruhdur. Sufizm də Paraklet rəmzi pir kelat mənasında Qaladlı müqəddəs kimi yazılıb. Kitab və məqalələrimdə mən qeyd etmişəm ki, Kelad, Gelad və s. rəmzləri əlini Allah kimi qəbul edən Qullat adlanan ifrat İsmailiyyə şialərinin rəmzidir. Rus mənbələrində Qullat rəmzi Kaliada kimi yazılır və bildirilir ki, İsa Məsih məs Kaliadadan çıxacaqdır. Gelad Kaliada rəmzləri altında qədim dünyanın bütün sirrlərinin mənbəyi olan Misrin Gəl şəhəri, yəni Geliopo məzəddə tutulur. Son olaraq qeyd etmək istərdim ki, İstənilən qədim mənbənin dərindən tədqiqi bütün dinlərin bir olması qənaəti ilə nəticələnir. Dillərin dəyişdirilməsi, onların müxtəlif formada rəmzləşdirilməsinə gətirib çıxarmışdır. Batini Quran kitabımda mən izah edilməz hesab edilən bir çox faktlara izah vermişəm və sübut etmişəm ki, bütün mənbələrdə söhbət eyni hadisədən gedir. Bu hadisə düşünən insanın və onunla bağlı formalaşdırılmış bütün bəşəriyətin inkişafının səbəbkarı olan qədim Misrincə Amon Allahı ilə əlaqədardır.